Salam değerli izleyicilerimiz. Biz hal-hazırda Qəhrəman Tərtər şəhərinin Evoğlu kəndindəyik. İgid Qəhrəman oğullarımızdan biri olan şəhid Mürşid Müdahiloğlu Əhmədzadənin məzarı önündəyik. Şəhidimizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən haqq savaşında qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucalan oğullarımızdan biri də məzarı önündə dayandığımız igid oğlumuz Mürşid Əhmədzadədir. Mürşid Doğma Qarabağ uğrunda gedən haqq savaşında şücayətlə döyüşərək qəhrəmanlıq zirvəsinə ucaldı. Hal-hazırda bizim yanımızda, yəni Ülviyə ananı bugün tək qoymadı. Kürdəmirin ilk şəhidi olan Adəm Əliyevin anası yanımızdadır. Şirvan şəhərindən Royal Məmmədovun atası yanımızdadır. Mən onların hər ikisinə öz təşəkkürümü bildirirəm. Qəhrəman oğul böyütdüyü üçün qəhrəman oğulların valideynlərimə minnətdarlıq edirəm ki, bizim doğma vətənimiz üçün, vətən torpaqları uğrunda canlarını fəda edəcək igid oğullar böyüdüblər. Elə mən ilk öncə istəyirəm ki, Akif ana, Kürdəmir rayonundan gələn Akif ana bir iki kəlmə öz ürək sözlərini desin. Buyur anam. Bugün biz tər-tər torpağına gəlmişik. Mürşid balamızı ziyarətə, Ülviyə bacımı dərd ortağının yanında olmağa özümə borc bildim. Qarşıdan balamızın 3-cü il dönümü gəlir. Bu oğulların hər birisi qəhrəmandır. İstəyir Mürşid olsun, istəyir Adəm olsun. 3000 şəhid, 3000-dən çox şəhidimiz var. Onlar hər birisi bizim balamızdır, canımızdır, ciyərimizdir. Düzdür, fəxirlidir, qürurludur. Ancaq biz anaların ürəyə çox yanır. Çünki zülümlə, əziyyətlə evlat böyüdüb, vətənə fəda vermişik. Nə deyə bilərəm? Allah balalarımızın ruhu şad eləsin, məqamlarını uca eləsin. Necə ki, ucadan da ucadır. Biz ailələrə də, analara da, atalara da dözüm səbiri versin. Başqa nə deyə bilərik? İllər keçir, illər keçdikcə də bizim ümidlərimiz get-gedə azalır. Hər gün bala yolu gözləyirik. Bilirik, torpağa fəda vermişik. Ancaq yenə də gözlərimiz yoldadır. Allah sizə səbir versin. Amin. Sizə təşəkkür edirəm Rəziyə xanım. Hər zaman biz şəhid analarının yanındasınız, şəhid ailələrin yanındasınız. Bölgə-bölgə gəzirsiniz. Əlinizdən gələni edirsiniz ki, bu uşaqları tanıyasınız. Biz ailələr nə qədər evdə otursaq, balalarımızı tanıda bilmərik. Sizlərin hesabına biz bütün rayonlarda gəzib balalarımızı tanıdırıq. Həm də bu qəhrəman oğulları ziyarət edirik. Çox sağ olun, təşəkkür edirəm. Ülviyə ana, buyurun. Yar olsun ki, biz iki manalar tək qoymuşsunuz. Həmişə biz iki manaların yanındasınız. Allah şəhidimizin şəhadəti mübarək eləsin. Allah Röyal balamızın da məqamını uca eləsin. Misil ata, biz sizə də səbir diləyirik. Bu oğullar, bu vətən oğulları canlarını fəda etdilər. Ana qucağından isti vətən torpağını seçdilər. Vətən üçün canlarını qurban etdilər. Vaxt vardı, analar övladlarının başı ucunda laylay çalardılar. İndi isə vətən torpağı onları qucağına aldı, onlara bir ömür boyu ana kimi laylay çalacaq. Ruhlarınız şad olsun, vətən oğulları. Ruhunuz qarşısında dərin ehtiramla baş əyirik. Vətən sağ olsun. Allah şəhidimizin məkanı cənnət. Məqamın uca etsin. Şəhid Ceyhun Hacızadə. 44 günlük vətən müharibəsində qəhrəmanlıqla şəhidlik zirvəsinə ucalmışdır. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Tərtər rayonu Evoğlu kəndindəyik. Bugün özümüzə borc bildik ki, vətən torpaqları uğrunda canlarını fəda edən igid qəhrəman oğulların məzarlarını ziyarət edək. Allah şəhidlərimizin məkanını cənnət, məqamlarını uca etsin. Hazırda Tərtər rayonu Evoğlu kəndindəyik. Kənd məzarlığında Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda ölümün gözünə ölümsüz baxan qəhrəman oğullarımızdan biri 1993-cü il fevral ayında şəhidlik zirvəsinə ucalan Bəxtiyar Əyyub oğlu
Hüseynovun məzarı önündəyik. Şəhidimizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Məkanın cənnət olsun, iqid oğul. Vətən sizi, siz vətəni unutmadınız. Qisasınız alındı. 44 günlük vətən müharibəsində iqid qəhrəman oğullarımız Ali Baş Komandanın ətrafında dəmir yumruq kimi birləşərək Doğma Qarabağımızın mənfur düşmən tapdağında olan Doğma Qarabağımızı azad etdi, sizlərin ruhu azad Qarabağın səmalarında rahat dolaşır. Məkanın cənnət olsun, iqid oğul.